Mingəçevir sakini Murad Mustafayev Dəlilduzların toruna düşüb. Ötən ilin noyabr ayında şəhər sakininin saytda gördüyü elan onun diqqətini çəkib. Həmin elan verən şirkətlə danışıb razılaşdıqdan sonra onların hesabına 4000 manat ödəniş edib. Murad Mustafayevə bildirilib ki, şirkət foto, video, reklam, video çarxılar, dekor işleri, YouTube kanalları idarə etməklə məşğuldular. O mənə dedi ki, nə qədər investisiya yatıra bilərsiniz? Mən dedim sizə 4000 manat investisiya yatıra bilərəm. O mənə bildirdi ki, 4000 manat investisiyanın qarşılığında hər ay minimum 600 azin investorun payına düşən kar kimi belə sizə hər ay 600 azin ödəyə bilərik. Şürli İbrahimin özünün istədiyi kimi qardaşının bank kartına, plastik kartına 4000 azini yatızdırdım. Bütün sənədlər, hamısını saxlamışam özümdə, danışıqlarını da, yazışmaları da, ümumiyyətcə onunla nə bütün əlaqələrim hamısı var, hamısını maddi sübut kimi saxlamışam. Tərəflər müqavilə bağlayıb razılaşdıqdan sonra birinci ayda onlar arasında narazılıqlar yaranıb. Qarşı tərəf Murad Mustafayevə ödəməli olan 600 manatın ödənməsində gecikmələr edib. İlk ayın pulunu bir təhər alan şəhər sakini artıq dələduzların toruna düşdüyünü anlayıb. Şübhələnmişdim, sonradan şübhələndim deyə bütün hamısını saxladım. Ehtibardan sui-istifadə eləyib, elanda da yazıb ki, orada iki cümləni sizə deyəcəm, tam hamısını demeyeyim. Elanda da yazıb ki, investor heç bir məsuliyyət daşımır. Bütün riski yox, məsuliyyəti yox. Bütün çəkilişləri, hər bir şeyi şirkət özü idarə edir. Şəhər sakini həmin şirkətin verdiyi əlaqə nömrələri ilə, digər sosial şəbəkə ünvanları ilə artıq tam əlaqənin kəsildiyini bildirib. Murad Mustafayev qarşılaşdığı dələduzluqla bağlı artıq hüquq mühafizə orqanlarına müraciət etdiyini bildirib.